Hər vaxtınız xeyir. Bu günlərin bakteriyaların quruluşu və bakteriyaların çoxalmasına aid topludan bir neçə məsələ nümunəsinə baxacağıq. Amma ilk növbədə bakteriyaların ümumi quruluşu və qısa da olsa tanış olaq, sonra keçək bakteriyaların çoxalması ilə bağlı məsələ həllərinə, məsələn nümerələrinə. Bakteriyalar yer kürəsinin ən qədim sakinləridir, arxea erasına yaranmışdır. Onda olan yeganə orqanolit ribosomlardır. Ona görə biz deyirik ki, ən qədim orqanolit ribosomlardır. Yəni belə burda da görsənir 8 formasında hissəciyik ribosomlardır. İlk səviyyə bakteriyalarda yaranmışdır. 4 canlı aləm var bilirsiniz yer üzərində, onlardan da bir bakteriyalardır. Növ sayı ən az olan canlı aləmdir. Bakteriyalar xarisdən örtülmüşdür qlafla. Sonra onun altında bütün bakteriyalarda olan hissə plazmatik membrandır. Amma bəzi bakteriyalarda məsələn bu bakteriya göstərilmişdi ki, xarisdən şəhrai rəngdə kapsula ilə örtülmüşdü. Əsasən kapsula Parazit həyat tərzindəki bakteriyalarda olur. Stoplazmada bütün bakteriyalarda var. Plazmatik membran bəzi bakteriyalarda içəriyə doğru çökmüşdü və yaratmışdı. Burada da görsəniz, mezosom adlı hissəcici, bax burada göstərilmişdi mezosom. Mesosom assesse mitoxondrinin funksiyasının yerinə yetirir, oksigeni tərəfində iştirak eləyir. Deməli, aerob bakteriyalarda mesosom daha yaxşın çiçəkləmişdi. Eyni zamanda fotosintez membran vacı o da xloroplastın funksiyasının yerinə yetirir, amma ə, ümumiyyətlə bakteriyalarda membranlı orqan nötləri heç biri yoxdur. Plazmatik membran bəzi bakteriyalarda xariciyə doğru çıxmışdı. O isə plus adlanır. Bakteriyaların bir qismə deməli, kaniqasiyə ilə çoxalır. O ə, Aminpilüs olan bakteriyalarda eyni zamanda onlarda DNT qırıqları, plazmidlər də var. O da yenə də bəzi bakteriyalara aidd biz bütün bakteriyalar üçün bunu deyə bilmərik. Bakteriyanın şərti xromosomu var. Biz ona ə, elə DNT deyirik, əslində DNT də xromosom sayılmaz, çünki xromosom bilirik ki, ibarəti DNT-dən və histon zülalından, amma bakteriyalarda histon zülalı olmadığı üçün bunların xromosomuna biz deyəcəyik şərti xromosom. Bəzi bakteriyaların qamçısı var, formaca ökürək formalı, vergül formalı, vergül spiral formalı və çöp formalı bakteriyalar vardır. Bakteriyaların quruluşu haqqında bu qədər. İndi baxaq onların çoxalmasına. Dedi ki, bakteriyaların böyüş bir qismi demək olar ki, sadə bölməyə yolla çoxalırlar. Əlverişli şəraitdə çoxalır. Əlverişli şəraitdə bunlar çoxalmazlar spor əmələ gətirirlər. Buların sitoplazması üstündə qlafın altında ə, möhkəm bir qlaf yaranır. Onları xarici təsirdən qoruyur. Buna spor deyirik. Am amma deməli əleyələşmə şəraiti olan kimi bakteriyalar başlayır sadə bölünmək çox və çoxalmağa. Və onlar maksimum sürətlə bölünürsə 20 dəqiqədən bir, minimum sürətlə isə 30 dəqiqədən bir çoxalacaqlar. Maksimum zaman desə isə bu sürətdir. Maksimum zaman desə isə ə, deməli maksimum zaman deyəndə 30 dəqiqədən bir zaman maksimum zaman deyirsə 30 dəqiqədən bir, minimum zaman deyəndə 20 dəqiqədən bir çoxalırlar. Çox zaman məsələ həllərində bu hissə belə də çətinlik yaradır. Bakteriyaların çoxalması dedik sadə bölməkləndi. Məsələn, 1 saat ərzində desə maksimum sürətlə bakteriyalar bölünmüşdün isə e, sonda ə, not, əmələ gələ bilər. Məsələn, baxırsınızsa bir bakteriyadır, bölünübdür. Bölünən zaman əmələ gəlib 20 dəqiqədən sonra əmələ gəldi, əgər belə deyək, maksimum sürətdirsə yarandı iki bakteriya. Sonra bu iki bakteriya da bölündü, yaratdı dörd bakteriya. Növbəti 20 dəqiqədən sonra bölündü, yaratdı deməli səkkiz bakteriya. Bir saat ərzində bax fikir versə bir saatdır. Bir saat ərzində əmələ gəldi səkkiz bakteriya. Bu səkkiz əmələ gələn bakteriyaların sayıydı. Bəs neçə bakteriya bölünməyə məruz qalmışdı? Bu səkkiz bölünməyə məruz qalmayıbdı. Bu əmələ gələn bakteriyaların sayıydı. Bölünməyə məruz qalan bakteriyalar isə Hansı bakteriyalardır? Bu bakteriya bölünməyə məruz qaldı. Yaradı bu ikisini. Bu iki bakteriya, bu da bölünməyə məruz qalıb ki, bu ikisini yaradıbdı. Eyni zamanda bu da bölünməyə məruz qalıb ki, bu ikisini yaradıbdı. Növbəti bölünməyə məruz qaldı. Bax bu bakteriya bölünməyə məruz qalıb bu bakteriya bölünüb hələsi ikisini yaradıb baxırsınız sizə. Hələsi ikisini yaradıbdı. Demək ki, 8-i əmələ gələn zaman bölünməyə neçəsi məruz qalmışdı? 1-i, 2-i, 3-ü 4-ü, 5-i, 6-sı, 7-si. Bu 8 əmələ gələn bakteriyalardır. Bunların belə deyək, hələ bölünməyibdi, bölünməyə başlamayıbdi. 1 saat ərzində maksimum sürətlə desə, deyəcəyiz 8, bax bir bakteriyadan 8 əmələ gəldi və 7 dənəsi bölünməyə məruz qaldı. Eyni zamanda bölünmələrin də sayı burada 7-dir. Hansıdır bölünmələrini sayaq. Bölünmə birinci bölünmə, bax bu bölünmədir. İkinci bölünmə bax bu bölünmədir. Silin bu hissədən lap aydın görsənsin. Bax bu birinci bu birinci bölmədir. Bu ikinci bölmə baxırsınızsa, bax üçüncü bölmə, dördüncü bölmə, beşinci bölmə, altıncı bölmə, yeddinci bölmə. Fikir verirsinizsə, həm bölməmələrin sayı, həm də bölmməyə məruz qalan bakteriyalar sayı 7-yə bərabərdir. Əmələ gələn bakteriyaların sayı isə 8-dir. Deməli, bir üsulla da, rahat üsulla budur. Həmişə bölünməyə məruz qalanın, bölünməni saymı istəyəndə biz başlanğıc bakteriyadır. Əmələ gələn bakteriyalardan başlanğıc bakteriyanı çıxaram. Elə 7 və rahatlıqla mən bölünmələrlə bölünməyə məruz qalanları say taparam. Bakteriyanın demə məsələlərində demə düsturdan istifadə edirlər, amma mən düsturdan istifadə eləmirəm. Şagirdləmə də düsturdan istifadə etməyə məsləhət görmürəm. Ən rahatı nəslini tapmaqdır deyəcəm onda bu zaman deməli əmələ gələn bakteriyaların sayı bərabərdir n0 başlanğıc bakteriyadır bu vurulsun 2 üstü n n nəslin sayını göstərir nəslin sayını tapmaq üçün n bərabərdir bizə desək ki maksimum sürət t bölünsün 20 tez zamandır n bərabərdir minimum sürəti t bölünəcək 30-a Nəticəni slayd atmaq üçün düstur əlverişlidir, amma digərlərində məsələn başlanğıc bakteriyanı sayan tapanda, bölmülərin sayını tapanda, zamanı tapanda ə, bu belə deyək, əlverişli süz hesab eləmirəm. Məsələn, bu məsələ üçün ə, ən rahat üsul bu üsuldur. Məsələn, bir bakteriyamızdır bir saat dərsinə. Bu cür cədvəl qururam. Bir bakteriyadır bir saat dərsinə 20 dəqiqə. Əmələ gətirdi iki bakteriya. Növbəti 20 dəqiqə Oldu 4 bakteriya. Növbəti 20 dəqiqə 1 saat etdimi? Əmələ gəldi 8 bakteriya. 1 saat ərzində 8-i əmələ gəldi. Nəslin sayı bu valideyindir. Nəslimizin sayı 1, 2 və bu 3. Üç nəsl var. Bölünməyə məruz qalan və bölünmələrin sayını tapmaq üçün isə bax bunları toplayıram. Bax bunlar bölünməyə məruz qalanlardır. 1 + 2 + 4 eləyir 7 və yox da əmələ gələndən başlayacağam. 8 - 1 = 7. Baxaq topluda məsələ nümunələrimizə. Məsələ başlayaq 53-cü məsələdən. 53-cü məsələdə nə deyir? Deyir 2 il içə bakteriyanın bölünməsi nəticəsində 3 saat ərzində əmələ gətirdiyi maksimum, maksimum bakteriyaların sayı həm müddət əmələ gələn bakteriyaların minimum sayından Nişə dəfə çoxdur. Deməli maksimum sayı deyirsə burada götürəcək 20 dəqiqə ilə, bir dəfə 20 dəqiqə ilə, bir dəfə minimum sayı ilə, yəni 30 dəqiqə ilə götürəcəm. Mənim bakteriyalarımın sayı e, 2-dir. Mənə verilən zaman 3-dür. 3, 3 e, daha doğrusu 3 saatdır. Mən o 3 saat ərzində hər iki həm 20 dəqiqə ilə, həm 30 dəqiqə ilə tapıb bakteriyaların sayını bölməliyəm, e, belə deyək, e, birinə. Baxıram, 2 bakteriyadır. 20 dəqiqə oldu. Həndəsəsizlər artıq öz qədər artır. 4 bakteriya 20 dəqiqə özü qədər artacaq, ozaq 8 bakteriya. 20 dəqiqə 16 bakteriya elədir bu 1 saat. 20 dəqiqə 32 bakteriya, 20 dəqiqə 64 bakteriya. 20 dəqiqə elədir 3 saat. 2 saat 128 bakteriya, 20 dəqiqə. 256 bakteriya, 20 dəqiqə. Deməli eləcə 512 bakteriya. Deməli, növbəti ə, axırıncı saatımızdır. Deməli, 20 dəqiqə irəli 1000 Hə, axırıncı deməli bölünməsi oldu. 20 dəqiqə ərzində oldu 1024 bakteriya. Baxırsınızsa, 3 saat dərsinə. 3-cü saatda budur. 3 saat dərsinə əmələ gəldi 1024 bakteriya. Əgər maksimum sürətlə bölünlərsə, yəni 20 dəqiqəyən bölünlərsə. Bu əmələ gələn bakteriyaların sayıdır. Bu hissə isə bölünməyə məruz qalan və bölünmələrin sayıdır. İndi maksimum sürətlə bölündü oldu, 124 bakteriya. İndi baxırıq həmin bu iki bakteriyanın minimum sürətlə bölünməsinə. Minimum sürətlə bilirəm ki 30 dəqiqədən birdir, bu da 3 saat bərzə olmalıdır. 2 bakteriya 30 dəqiqə, 4 bakteriya 30 dəqiqə, elədi 1 saat, 8 bakteriya 30 dəqiqə, 16 bakteriya özü qədər azdır 30 dəqiqə, elədi 2 saat, 32 bakteriya 30 dəqiqə, 64 bakteriya 30 dəqiqə, elədi 3 saat. Amələ gəldi sonda 128 bakteriya. Deyir bu bakteriyaların sayı maksimum nə qədər çoxdur minimumdan? 1024-ü bölərəm 128-ə. Əliyəcək 8 dəfə. Deməli, maksimuma gələnləri sayı minimumdan 8 dəfə çoxdur. Məsələmizin cavabı 8. 50 3-cü məsələ. 54-cü məsələyə baxaq. Məsələ 54. 5 ilkin bakteriya intensiv çoxalaraq 320 fərət əmələ gətirmişdir. Gətiribsə. Bu zaman, deməli biz, biz zamanı tapmalıyıq. 5 ilkin bakteriyamızı saydıq, bilirük ki, bölündüyü vaxtda verir 20 dəqiqə ilə bölünür, yaradıb 320-sini. Biz e, 320 əmələ gələninə qədər bölməliyik ki, o zamanı tapaq. Əlimdə var 5 bakteriya. 5 bakteriyadır, bölündüyü e, demə 20 dəqiqəyən bölünəcəkdi. 20 dəqiqə. Məndən istəyici axırıncı bölünmə mərhələsində 5 ilkin bakteriyanın birinin neçə fərdi iştirak edir? Bu tipli sual bu ilmi qədə düşmüşdü, qəbula düşmüşdü. Baxıram. Demə 5 ilkin bakteriyan var, e, 10 bakteriyə həndəsə silsilə ilə artacaqdı. 20 20 dəqiqə. 20 bakteriya, 20 dəqiqə. E, 40 bakteriya 20 dəqiqə. 80 bakteriya 20 dəqiqə, 160 bakteriya 20 dəqiqə. E, deməli 160 320 bakteriya. Gördünüzmü? Burda artıq dayandıracam. Deməli axırıncı bölündən budur. Bu bölünüb bunu yaradıbdı. E, yəni 320 əmələ gələn bakteriyaların sayıdı, amma bölündən axırıncı 5 dənəsi, 5 dənəsi bölünübdü. Bax bu 160-ı yaradıbdı. Mənə deyir ki, birinin neçə fərdi iştirak edir bir bakteriyanı? Bu 5 bakteriyanın içidir. Beş bakteriya axırıncı bölünüb də 160-ı yaradıbdı. Olubdu 320. Ney Niyə edirəm? Mən ya bir bakteriyanı götürərəm bu zamanla. Yendirərəm aşağıya doğru. Görürsüz, 2 bakteriya, 4 bakteriya, 8 bakteriya, 16 bakteriya, 32 yaradacaq 64-ün. Bir dənəsinin axırıcı bölünmə mərhələsi. Bax bu 32-si bölünüb bunu yaradıbdı. Cavabımız 32-dir. Və ya bu 160 var ha. 160-ı bölərəm beş bakteriyanın arasında. Yenə də düşəcəkdi bizə, cavabımız eləyəcək 32. Bu məsələnin cavabı 32-dir. 54-cü məsələdə cavab 32. 55 də onun kimi olduğu üçün yazmayacağam. Burada da yenə də ə, bizə deyir, ə, saylarını burada artıq 640-a qədər artıracaq. Bəyə 320-dən 640. Ona görə baxırıq 56-cı məsələyə. 56-cı məsələmiz nə deyir? 2 il içində bakteriya fəaliyyət 2 il içində bakteriyanın fəsizsiz bölünməsi nəticəsində Onların sayı 64 dəfə artmışdır. Nə deməkdir? 2 il içində bakteriya da öz sayını 64 dəfə artırıb, deməli eliyibdi 128. Olub 128 bakteriya. Buna minimum nə isə saat vaxt sərf olunar. Minimum zaman deyirsə, deməli maksimum sürət deməkdir. Nə edəcəm? 2 il içində bakteriyadı eləməliydi 128-ə qədər zamanı istirəməndə. Mən düsturunu tapmaq istəyəndə bir sürç belə deyə qarışdıraram burda. Götürəm 2 bakteriya 20 dəqiqə ilə 4 bakteriya, 20 dəqiqə ilə 8 bakteriya, 20 dəqiqə, 16 bakteriya 20 dəqiqə, 32 özü qədər artır 20 dəqiqə, 64 20 dəqiqə, böründü, yaratdı 128-in. Nə qədər vaxt sərf olundu? 1 saat, 2 saat. Sərf olunan zaman 2 saatdır. Bu oldu 56-cı məsələmiz. 57-də eyni onun kimidir baxırsansa. 4 burada da sari 4 bakteriyadır, 64 dəfə artırıqdır. Eyni məsələdir. Növbəti məsələyimizə baxaq. Növbəti məsələmiz olsun 58-ci məsələ. Burda nə deyir? Deməli, 2 ilkin bakteriyadır. 2 saat ərzində daha doğrusu 4 ilkin bakteriyadan maksimum əmələ gələn bakteriyaların sayı 1 saat ərzində bu bakteriyaların əmələ gətirdiyi bakteriyalardan 3 dəfə çoxdur. Elə 4 ilkin bakteriyadır. 4 ilkin bakteriyadır. Bakteriyamın sayı 4-dür. Deyir ki, 2 saatlıq dərslində baxıram, 2 saat ərzində görüm necə səmələ gəlibdir. 20 dəqiqə, 2 saat doluna q yazmalıyam. 8 bakteriya, 20 dəqiqə, 16 bakteriya, 20 dəqiqə, bu elədir 1 saatım. 32 bakteriya, 20 dəqiqə, 64 bakteriya, 20 dəqiqə, 128 bakteriya, 20 dəqiqə, eləyir 256. Deməli, 2 saat ərzində əmələ gələn bakteriyalarsa 256-dır. Deyir ki, deməli E, neçənci bölməyə daha 1 saat dərsinə hə. 1 saat ərzində, 1 hə? saat, saat ərzində əmələ gələn bakteriyaların 1 saatın bu idi da. E, axırıncı 20 dəqiqə bölündü, yaratdı bu 32 bakteriyanı. 1 saat ərzində əmələ gələn bakteriyaların sayından nə qədər çoxdur bu bakteriyaların sayı? Əmələ gələnləri. Nə edəcəm? 2 saat dərsinə mələ gələnlərin sayını 256-nı bölərəm 1 saat ərzində əmələ gələnlərin sayına, 32-yə. O dəyəcək 8 bakteriya. 59-cu məsələdə nə istəyir bizdən? Məsələ 59. Burada deyir ki, 2 saat, 2 saat ərzində 4 ilkin bakteriyadan maksimum əmələ gələn bakteriyaların sayı. Yazıram. 4 ilkin bakteriyamız sayıdır. 4 ilkin bakteriyadan maksimum əmələ gələn bakteriyaların sayı. Bu vaxt ərzində əmələ gələn nəslərin sayı nə qədər çoxdur? 20 dəqiqəyə bölünübdür. Zamanım 2 saattır. 20 dəqiqə 8 bakteriya, 20 dəqiqə 16 bakteriya, 20 dəqiqə 32 bakteriya. Bu oldu 1 saatım. Sonra 1 saat 32 səmələ gəldi, amma 2 saat deyir mənə, yenə də bölünəcəkdi. 64 bakteriya 20 dəqiqə, 128 bakteriya 20 dəqiqə, əmələ gəldi sonda 256 bakteriya. Bu əmələ gələn bakteriyalarımın sayıydı. Nəsillərim sayına baxıram. Bəs neçə nəslim var görüm burada? Bu valideyindir, başlanğıc bakteriyadır 1, 2, 3 4 5 6 nəslin var demək ki. Deməli, deyir əmələ gələn bakteriyaların sayı nəslin sayına nə qədər çoxdur. 256-dan çıxaram 6-sını, taparam 250-sini. Məsələnin cavabı 250-dir. Növbəti məsələmizə baxaq. Məsələ 61-dir. 60-dır, onun kimi oldu olsun, baxmadıq. 61-ci məsələyə baxaq. 61. 2 saat ərzində əmələ gələn bakteriyaların ümumi sayı maksimum 768 olarsa 10 dəqiqə üçün bakteriyaların sayı neçə olmuşdu? Neyniyəcəm niyə, mən? Aşağıdan başlayacam yazmağa. 2 saat oluna qədər yazmalıyam. Əmələ gələn bakteriyaların sayı 762-dir. Məndən başlanmış bakteriyanın sayını istəyir. Bilirəm ki, 20 dəqiqədən bir bölünübdü. Əmələ gətirəcək. İndi əvvəldən qalxıram yuxarı. Bölürəm 2-yə. Olur 384. Deməli, özü qədər artıb çıxıb 762, onun üçün böləcəm. 20 dəqiqədən sonra olacaqdı 192. 20 dəqiqədən sonra olacaqdı 96. Növbəti 20 dəqiqədən sonra olacaq olubdı 48. 20 dəqiqədən sonra 24. Elədim, deməli demə, 1 saat, hə. 20 dəqiqədən sonra eləyəcək 12. Deməli baxırsınız, 1 saat, 2 saat. Məndən deyir ki, 2 saat ərzində 768 762-si əmələ gəlibsə, görək 2 saat ərzində başlanız bakteriyan sayı nəçə olmuşmuşumuş ki, olubdu 762. Tapdım ki, başlanğıc bakteriyanın sayı sən demə 12 olmuşumur. Növbəti məsələyimizə baxaq. 62-ci məsələ. 62-ci məsələdə nə deyir bizə? 62-ci məsələdə deyir ki, 2 saat ərzində bölündən bakteriyaların sayı 756 olarsa, onda ilkin bakteriyanın sayı neçə olmuşdur? 20 dəqiqədən bir bölünür. Götürərəm birmirin bakteriyanın sayı x bakteriya ə deməli ə, 756 oldu 2 saat ərzində hə 20 dəqiqə 2x 20 dəqiqə 4x bölünen bakteriyaların sayıdı bunlar həm də bölməyə məruz qalan bakteriyaların sayı 20 dəqiqə 8x 20 dəqiqə 16x 20 dəqiqə 32x 20 dəqiqə 64x baxıram görüm 2 saat elədimi 1 saat kiçik saat. Bəli. Bölünməyə məruz qalan bakteriyalar, bölünmələrin sayı bax budur. Mənim bununla işim yoxdur bu əmələ gələn bakteriyalardır. Mənə deyir ki, ə, deməli, bölündən bakteriyaların sayı olub 756. Nə Niyə, edəcəm? Mən bunları toplayacağam. Baxım görüm bunların ə, cəmi nəçədir? 1x, 2x, 7x, 3x, 7x, 8, 7 ilə 8 15x, 15 ilə ə, deməli 16, 31x, 31 ilə 32 elədi. 63x. Demək ki, bölündən bakteriyaların sayı olub 63x-dir. 60x / 3x = 756-ya. Burdan da x tapanda x = 12-yə. Məsələn, mənim cavabı olacaq 12. Baxaq 63-cü məsələyə. 63 nə deyir? Deməli baxırsınızsa 1 saat dərsinə və 2 saat dərsinə verilmişdi e, bakteriyalar bakteriyaların sayı 1-in sayı 8dir. Amma burada verib ayna, sonra 20 dəqiqəyə 20 dəqiqədən bir bölünür. Məndə bu 8 e, 8-lə yola çıxacağam. 8 mənə veribsə 8-dən çıxacağam yola. Deməli, əmələ gələn bakteriyaların sayı deyir, elə, aynan, tap, aynan Deməli, bir ayna işarə ilə. Ayna, tap ayna işarə ilə. Deməli, 1 saat dərsinə bakteriyaların sayı olubdu 8. 8 bakteriyadır 1 saatda. Necəsə əmələ gələr. Baxırsınızsa 20 dəqiqə 16 bakteriya 20 dəqiqə, 32 bakteriya 20 dəqiqə, 64-ü -də əmələ gəldi. Deməli, mənim 8 bakteriyamdan 1 saat dərsinə 64 bakteriya mələ gələcək. A = 64-ə. İndi deyir buna dönən 2a. Mən a-nı tapdım, 2-ni vururam 64-ə. Eləyəcək də Eləcəkdir, cavab 128. İndi deyir 128 bakteriya əmələ gəlibsə 2 saat dərsinə Başlanız bakteriyan sayı nə çıxmışdı? Bayaqcı üsuluna gedəcəm deməli. 128 bakteriyadsa. 128 bakteriya tapdım ki, mənim 128 bakteriyam var. Əmələ gəl daha doğrusu 128. Qalxacam 2 saatdan yuxarı başlanız bakteriyan sayını tapaq. 20 dəqiqədə bölünüb ki, bunu yaradıbdı. Olacaq 64. 20 dəqiqə eliyəcək 32. 2 saatda olana qədər yazmalıyam. 20 dəqiqə 16 20 dəqiqə 8 20 dəqiqə 4 1 saat 20 dəqiqə elədik 2. Deməli 1 saat 2 saat. Deməli başlanğıc bakteriyanın sayı oldu 2. 60 63-cü məsələnin cavabı da eləyəcək 2 bakteriya. Sonuncu məsələmizə baxaq. Məsələ 67-ci məsələdir. Deməli bizə deyir A ilə B-nin cəmini tapın. A-nı tapaq və B-ni tapaq, ikisini cəmləyək. İki başlanğıc bakteriyadı. 2 saat ərzində e, baxaq görək neçə e, NS bölünmüş, neçəsə əmələ gəlmişdir. E, deməli A 4-cü bölməyə məruz qalan bakteriyaların sayıdır, B isə yaranın məsəllərinin sayıdır. Götürürəm iki başlanğıc bakteriyam. İki başlanğıc bakteriyam var. Mən 2 saat e, olana qədər yazacağam yenə də. Mənə lazım olmasa belə yazacağam. 2 saat ərzində 4 bakteriya 20 dəqiqə, 8 bakteriya e, deməli 20 dəqiqə, elə đi 1 saat 16 bakteriya ilə 20 dəqiqə, 32 bakteriya 20 dəqiqə, 64 bakteriya 20 dəqiqə oldu 128 bakteriya. Yəni 2 saat. Mənə nə deyir? Deyir, deyir 4-cü bölməyə məruz qalan bakteriyalarsa, bu 1-ci bölmə, 2-ci bölmə, 3-cü bölmə, 4-cü bölmə. 4-cü bölməyə məruz, deməli bu 16 bakteriya bölməyə məruz qalıb 32-sini yaradıbdı. Yəni 4-cü bölməyə məruz qalan bax bu 16-cı 16 bakteriyadır. Nəsillərin sayı bəs necədir? Nəslin Deməli bu başlanğıcıdır. Nəsil 1 2 3 4 5 6. 6 nəsil var. Deməli a ilə b-nin cəmi 10 6 + 6, 6 = 22. Deməli a ilə b-nin cəmi elə 22. Nəslin sayı və yaxud da n = rahatlıqla t bölünsün 20 ilə. T bilirəm ki 2 saatdır. 120-ni 20-yə bölsəm yenə də 6-nı ala bilərəm. Bakteriyalar haqqında bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.